Qazaxıstan neftinin Bakı-Tbilisi-Ceyhan vasitəsilə Aralıq regionuna Azərbaycan ərazisindən ixracı barədə müqavilə imzalanıb və bu istiqamətdə artıq işlərə start verilib. Bunu Prezident İlham Əliyev Şuşada keçirilən ümumili lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş Böyük Avrasiya geosiyasətinin formalaşması keçmişdən bugünə və gələcəyə mövzusunda 4-cü beynəlxalq konfransda çıxışı zamanı deyib. İlham Əliyevin sözlərinə əsasən Bakı Xəzər dənizi ölkələrinin Azərbaycandan tranzit kimi istifadə etməsinə şərait yaradır. Energetika eksperti İlham Şaban prezidentin çıxışını şərh edərkən bildirdi ki, bugün dünyada yaranan ictimai siyasi hərbi vəziyyətdə Azərbaycan hansısa ölkədən aslı deyil. Neft və qazın ixracında kifayət qədər şaxələnən infrastrukturu mövcuddur. Azərbaycan sadəcə özünün karbohidrogen ehtiyatlarının dünya bazarına çıxarılması ilə kifayətlənmir. Həmçinin bu infrastrukturlardan istifadə edərək qonşu ölkələrin öz ehtiyatlarını dünya bazarına çıxarmalarına yardımcı olmaq da maraqlıdır. Azərbaycanın dövlət başçısı onu misal çəkir ki, Bakı-Tbilisi-Ceyhanla təkcə Azərbaycan nefti deyil, Türkmənistanın, hətta bu iləcən Rusiyanın, bundan öncə isə ara sıra Qazaxıstan öz neftini daşıyır. Və indiki yaranmış şəraitdə artıq, yəni 2023-cü ildə Qazaxıstan Azərbaycanla bunun mütəmadi şəkildə həyata keçirilməsi üçün razılığa gəlib və aprel ayında artıq Qazaxıstan neftinin Ceyhandan Avropaya yola salınması həyata keçdi. Prezident İlham Əliyev beynəlxalq konfrans iştirakçılarının diqqətinə çatdırdı ki, Azərbaycanın boru sistemi bu tranzitlərin reallaşmasına imkan verir. Lakin əsas məsələ son məhsulun keyfiyyətidir. Keyfiyyətin itməməsi üçün isə alternativ yollar mövcuddur. Ancaq Azərbaycanın dövlət başçısı bir məsələni də vurğulayır ki, tranzit neftin həcmləri Azərbaycan neftinin keyfiyyətinə zərər yetirməməlidir. Çünki bu zaman həm Azərbaycan, həm onun tərəfdaşları qiymət məsələsində zərər görə bilərlər. Və bu baxımdan da Azərbaycan alternativ yollar da təklif edir. Məsəl üçün, neftlərin qarışmamaq şərti ilə bazara çıxarılması. Bakı Supsadan ancaq Qazaxıstan neftinin daşınması məqsədi ilə istifadəsi. Yəni, Azərbaycanın imkanları kifayət qədər genişdir və bu məsələdə biz şərqlə qərb arasında bağlayıcı rol oynamaqda hazırıq. Prezident İlham Əliyev konfrans iştirakçılarının enerji məsələləri ilə bağlı suallarını cavablayarkən bir kəmər, bir yol təşəbbüsünün dəstəkləndiyini diqqətə çatdırıb. O bildirib ki, Azərbaycan layihənin tərəflərindən biri kimi nəzərdə tutulur. Prezidentin sözlərinə əsasən nəqliyyat infrastrukturumuzu müasirləşdirmişik və bu istiqamətdə işlər davam edir. Eyni zamanda Prezident İlham Əliyev Avropaya qaz ixracı ilə bağlı da bir çox suallara aydınlıq gətirib. O, Avropa İttifaqının energetika məsələləri üzrə komissarı Kadri Simpsonun Azərbaycanı Pan-Avropa təchizatçısı adlandırdığını konfrans iştirakçılarının diqqətinə çatdırıb.